İsə ipdək şərtlərinin dəyişmələri haqqında tam təfərrüatlı düzənlər rəfiqimizin araşdırmasında xəbər olur və ardından əziz öyrətməxanım sizin xalısınızla bəzən olub verilişlərdə göstərməsi çətin davadır və səbəb olunan belə deyildi, dələr ayna versiyası da var, məzalı ikinci cüzü var və bunun müsbət və mənfi tərəfləri daha çoxdur. İndi biz bilmirik, ardından bu haqda da danışacağıq oyuna dəyişdir. Bunun ibarətdir ki, o, e, ipoteka kreditin məbləği artır olsun. Yəni səbəb elə ki, buna gedər. Bilərik biz, yəni biz hesab edirik ki, bu bazarı bir qədər də aksiyələşdirmək üçün ola bilsin ki, e, mərkəzi bank tərəfindən əlavə vəsait təklif edə bilər bazara lazım gəldikdəsə, yəni dövlət hökumət tərəfindən mümkün müvafiq dövlət zəmanətləri də verilə bilər. İpoteka kreditlərinin verilməsi ilə bağlı maliyyə naziri Sami Şərifovun və açıqlaması daşınmaz əmlak bazarında əməlli başlı rezonans yaratdı. Nazirin sözlərindən belə məlum olur ki, hökumətin hazırladığı yeni ipoteka strategiyasının əsas yeniliyi verilən ipoteka məblərlərinin artırılması olacaq əsərdə bu məbləğin yuxarı həddi 50 min manatdır. Amma hesab olunur ki, qüvvədə olan ipoteka şərtləri hazırki qiymətlərlə müqayisədə yeni mənzil almağa kifayət etmir. Düzdür, mən də eşitmişəm bu İpək Qarabağla dəyişiklikləri, təbii ki, faizin bir az da aşağı olması daha münasib olardı, çünki gənc ailə quranlar üçün bu daha münasibdir. Yəni ev almaq da hər bir şey var idi də onun. Kimin evi yoxdusa, əgər faiz aşağı olarsa, müddət uzun müddətli olarsa, Təbii ki, hər bir kəs, hər bir evi olmayan onlarla istifadə edə bilər. Götürə bilər, də bilər, evində götürüb rahat ödənişini də edə bilər, təbii ki, çox yaxşı olar. Bugünə qədər İpoteka Fondu 31 müvəkkil bankı vasitəsilə 14600-dən çox ipoteka krediti verib. Bu istiqamətdə ən çox müştəri cəlb edən bank 1327 ipoteka krediti, ən az müştəri cəlb edən bank isə 14 ipoteka krediti verib. 2015-ci ilin dövlət büdcəsində ipoteka üçün nəzərdə tutulan 50 milyon manattan isə 1200 ailə mənzil ala biləcək ki, bu da ipoteka üçün müraciət edən vətəndaşların heç 35%-ni də təşkil etmir. Millət vəkili Musaquliyev isə deyir ki, əhalinin mənzil şəraitini yaxşılaşdırılması və passivliyi sürətləndirmək üçün sosial evlərin tikintisini təşkil etmək lazımdır. Sosial evləri öyrə bilərdik ki, onların sahəsi o qədər böyük, 1000 kvadrat metrə qədər olur və onlar tikintisinə bu qədər böyük maliyyə vəsaiti getmir, hündür yəni, mərtəbəli evlər olmur, adətən 5 mərtəbəyə qədər evlər olur və o Let me ə bu to, aylardan torpaq sahələri də bu qədər bahalı yerlə də ayrılmadığına görə və onlar müəyyən güzüş-dişinçə çint, də dövlət tərəfindən və ya güzəşlər olarsa deyək ki, güzəşlər ola bilər, onun başqa kredit güzəşləri ola bilər. Mənzil bazarındakı mövcud qiymətləri, həmçinin əhalinin gəlirlərinin əsas götürən millət vəkili Əli Məslimli isə təklif edir ki, vətəndaşlar aylıq 70-100 manat ödəməklə kirayəçi qaldığı bu evləri 20 25 ildən sonra şəxsi mülkiyyətinə çevirsinlər. Bu həm də gənclərə böyük stimul verə bilər. Bu Azərbaycanın əhalisinin əsərlərini təşkil, Azərbaycan gəncdir, Azərbaycan gəncliyidir. Bu öylərin kapitalı məhz Azərbaycan təşkilinə qormaq lazımdır. Azərbaycanın gənc ailəsinin qulağvastı, mənzil şəraitini yaxşılaşdırmaq, yaxşı işlə təmin etmək lazımdır. İnkişaf etmiş ölkələrdə sosial ipoteka kreditlərinin illik faizi 0.7-2 faiz Asnə dəyişir. Ver ödənmələr kredit götürənlərin əmək haqqına uyğun olaraq hesablanır. Bizə isə ipoteka götürənin aylıq gəliri ən azı 600 manat olmalıdır. Gənc ailələr, müharibə əlilləri, hərbiçilər və digər imtiyazlı şəxslərə verilən sosial, başqa sözlə, güzəştli ipoteka maksimum 50 min manat olmaqla 4% ilə 30 illiyə, adi ipoteka isə maksimum məbləği 50 min manat olmaqla 8% ilə 25 illiyə Gracias.